Nə? Hə, Deməli duzluq faizi 20% faiz olan 40 kq suya. 40 kq suya təmiz su deyil ha uşaqlar, orada nə var? Duzluq faizi 20 imiş. Yəni bunun 20% duzdur. Yəni bunun 8 litri nədir? Və ya hətta 8 kq nədir? Duzdur. Bu məhlul. İndi bu məhlula nə əlavə olunmuş? 17 kq su əlavə eləyir. Sonra da 13 kq da duz əlavə eləyir. Yəni ümumi 30 kq bunun üzərinə əlavə eləyir. 40 idi, 30 kq ilə gəlib, məhlul olub 70 kq. Amma 8 kq orada duzu vardı. 13 kq da duz əlavə elədiyinə görə 21 kq da duzumuz olur. İndi uşaqlıqda saxlayım. Məhlulun faizli məhlulun içindəki su ilə ölçülmür, duzla ölçülür. İndi bu məhlul 70 kqdur. Bu 100%dur. Onda burdakı bu im içində olan 21 qramımız bunun neçə faizidir deyib həll eləyəcək. X-i taparsınız. Anladınız? Demə x nəyə bərabər olacaq? 100 vurulsun 21 bölünsün 70-ə. Sular gələcək, olacaq 30. Aşağı düşdüm, uşaqlar. Bə Ə. Y. Hmm. Məlum yəni dərir. Məhlul ümumi 100%dir. Onun faizliyinə ilə ölçülür içindəki duzun miqdarının ümumi bu məhlulun hansı faizi olması ilə ölçülür. Davam edək. Bağaçı duzun miqdarını 2 də vartsarsa 40 faizli məhlul alınar. İlkin məhlulun qatılığını tapın. Bunu necə düşünəcək? Deməli, tutaq ki, məhlulda məhlulda su və duz Gəl belə düşünə. Bu A litr olsun, bu B litr olsun. Onda məhlul əvvəl nə qədər imiş? A+B litr imiş. İndi deyir ki, məhluldakı duzun miqdarını 2 dəfə artırsaq, duzun miqdarını 2 dəfə artırır. Yəni B-i də indi 2 dəfə artırır. Neçə B olur? 2B olmur? A+2B olmur? Belə olur da şəhalar. 40%li məhlul alınar. Yəni nə deməyi istəyir? Deyir ki, bu 100%dir. Bunun içindəki bu duz, 2B da xı duz, 40%dir. Ümumiyyətlə məhlul 100%dir, içindəki duz deyir ki, 40%dir. Niyə duz bu tənasubiniyə belə yazdım? Hə. Ümumi məhlul 100%dir, içindəki duz 40%. -dir. İndi bunları bölün 20-yə, 5 qalır, burada 2 qalır. Tənasıb ilə vurun çarpaz. Elir 2a + 4b = 10b. 2a = neçə b eləyir? 6b eləyir. a neçə eləyir? 3b eləyir. Hə, indi ilkin məhlulun qatlığını tapın. İndi gəlin suya baxın, a3b-dir. Duza baxın, b-dir. İndi bunları qatdıq bir-birinə oldu 4b. 100%. İçindəki duz b-dir. Neçə faiz olar? 4-ə bölüb sə bunu da 4-ə bölür 25%. Anladınmı? Sonra bir satıcı bir top parçasını x metrinin 40% gəlirlə satır. Uşaqlar belə düşünün. Məsələn, tutaq ki, 1 manatla satırdı da, belə düşünək. X metrini 40% gəlirlə satırsa, x vurusu nə olur burada? 1.4 manat olmur ümumi aldığı pul. Qalan y metrini isə 10% zərərlə satır. Tutaq ki, 1 manata satırdı, 10% zərərlə neçə qəpi eləyir? 90 qəpi. Yəni onda 0.9 manat eləyir. 0.9y. İndi və bu tor parçadan 30% gəlir aldı dedin. İndi əvvəlki ümumi porta x + y Belediye metridi bunu 1 manatla satırdı. 30 varis varsa bir tamonda üç mahattan demirli borunu satır. bunu atsın da bir tamonda 4x bölü 3, onda 9 gerek beraberdir. Bir tamonda 3x bölü 3, bir tamonda 3 gerek. Atın bunu biana onda bir x, atın bunu biana onda 4 gerek kalır. Yani x neye beraber olur? 4 gerekle beraber olur. Bizden de x bölüsin 2 giri istedi, x'in yine 4 giriği azaltıyor. Yani ciddet 4 bölüsin 1 kalacak. Anladınız mı? Belli. Belli müdür. Bunu da verdi. Bu da böyle bittim.